Unité 34, la négation. İnkar deməkdir. İnkarın başqa bir növüdür. Biz keçmişik ne pa ilə olan inkar forması. Bu isə daha fərqli sözlərin inkarıdır. Baxaq, gəlin. Deməli, burada olacaq ne jamais. Ne jamais heç vaxt deməkdir. Jamais sözü ayrılıqda heç vaxtdır. Ne jamais burada da o mənanı verir. Deməli, toujours sözünün əksidir. Toujours həmişə deməkdir. Bir mənası həmişədir. Məsələn, je bois toujours du thé le matin. Mən hər səhər çay içirəm. Yəni həmişə səhər çay içirəm. Bunu inkar eləsək, je ne bois jamais de café. Deməli, jamais olur heç vaxt. Heç vaxt kofe içmirəm, nikogda. Habitude, yəni bu da bir adət olaraq verilir. Və toujours-un dediyim kimi ikinci bir mənası da var. O isə hələ deməkdir. Ona sonra baxacağıq. Deməli, ne plus var. Ne plus də artıq əvvəllər etdiyimiz bir şeyi artıq etmədiyimizi bildirir. Bunun əksi olur encore, hələ, еще. Hələ, ne plus isə artıq. Max fume encore. Max hələ siqaret çəkir. Fume siqaret çəkməkdir. Moi, je ne fume plus. Mən daha siqaret çəkmirəm. Artıq siqaret çəkmirəm. Yəni, changement. Bu dəyişikliyi bildirir. Ne plus dəyişikliyi bildirir. Yəni artıq bir şey etmirəm kimi. Toujours bayaq dediyim kimi encore mənası, yəni hələ mənası da verə bilər. Bir mənası oldu həmişə, ne jamais-nin əksi. Bir mənası isə hələ mənası, yəni encore kimi olur. Bu zamanda hələ mənası verəndə də onda da o inkar forması ne plus olacaq. Məsələn, tu fumes toujours burada hələ deməkdir. Sən hələ də siqaret çəkirsən. Non, je ne fume plus. Yox, mən artıq siqaret çəkmirəm, daha çəkmirəm. D'accord. Deja artıq deməkdir. Artığın da inkar forması jamais olur. Və yaxud da pas encore, hələ yox deməkdir. Yəni bu intention bildirir, niyyət bildirir. Yəni hələ yox, amma edəcəm nə isə. Vous êtes déjà allé à Paris? Siz artıq Parisə getmisiniz? Non, je ne suis jamais allé à Paris. Yox, mən heç vaxt Parisə getməmişəm. Je ne suis jamais allé à Paris. Gördüyünüz kimi ne köməkçi feil olan suis-dən əvvəl, etdən əvvəl, jamais də ondan sonra gəlir. Və yaxud suala ikinci bir cavab ola bilər ki, vous êtes déjà allé à Paris, artıq getmisiniz? Non, je ne suis pas encore allé à Paris. Hələ getməmişəm. Burada pas, sonra encore işlənir. Je ne suis pas encore allé à Paris. Hələ Parisə getməmişəm, amma niyyət var, yəni. Deməli, ne plus-də, plus-dəki S heç vaxt tələffüz olunmur. Je ne bois plus deyirik, je ne fume plus deyirik. D'accord? Ne aucun var, inkarın bir növüdür. Ne aucun heç biri deməkdir. Heç biri. Pas un seul, yəni bu o mənanı verir. Je ne connais aucun français. Aucun français, heç bir fransızı tanımıram. Heç bir fransız tanımıram. Je n'ai aucun ami en France. Fransada heç bir dostum yoxdur. Bu ne aucun da heç bir mənasını verir. Ne rien. Ne rien heç nə deməkdir. Bu quelque chose-un əksidir. Quelque chose nə isə, something. Ne rien heç nə. Yəni ne aucun-la ne rien tamam fərqlidir. Ne aucun-dan sonra adətən isim gəlir və yaxud da sifət gəlir. Amma ne rien-dan sonra heç bir şey gəlmir də. Ne rien quelque chose. Tu vois quelque chose? Sən nəsə görürsən? Je ne vois rien. Heç nə görmürəm. Je ne vois rien. Voilà. Bir də heç kim olan ne personne var. Ne personne. Personne sözü bilirsiniz ki, une personne artikla işləndə şəxs deməkdir. Amma əgər siz cümlədə personu ne ilə görsəz və artikl olmadan görəndə o heç kim mənasını verir. Yəni quelqu'un-ın əksidir. Quelqu'un kimsə deməkdir. Someone kimi. Tu attends quelqu'un? Kimsə gözləyirsən? Je n'attends personne. Heç kimi gözləmirəm. En position sujet, on dit rien ne bouge, personne ne parle. Yəni bu o deməkdir ki, rien və person bu yuxarıdakı cümlələrdə, yəni bayaq oxuduğum cümlələrdə orada tamamlıq funksiyasındadır da. Kimisə görürsən, heç kimi görmürəm. Je n'attends personne, heç kimi gözləmirəm. Дополнительный kimi gedir. Tamamlıqdır kimi. Və yaxud da je ne vois rien, heç nəyi görmürəm. Amma bu rien və person, bu inkar hissəcikləri
Süje, yəni mübtəda rolunda ola bilir. Bu zaman cümlənin əlbəttə əvvəlində gələcək. Предсказуемый olur burada. Məna eyni qalır, sadəcə funksiyası dəyişir. Rien ne bouge, bu artıq heç nə hərəkət etmir. Personne ne parle, heç kim danışmır kimi gedir burada. Yuxarıdakılarda heç nəyi və yaxud da heç kimi idi. Deyin, je ne connais personne. Belə demək lazımdır. Je ne connais pas personne demək olmaz. Yəni bu ümumiyyətlə bu ne jamais, ne plus, ne aucun, ne rien, ne personne bu inkar hissəcikləri olan cümlədə ikinci bir inkar olmur da. Yəni pas artıq burada işlənməyəcək. D'accord? Personne ne parle, rien ne bouge kimi gedir. Je ne connais pas personne deyə bilmər. Je ne connais personne. Rien ne marche, rien ne marche, yəni ne marche pas artıq demək səhv sayılır qrammatik olaraq. Plusieurs négations peuvent suivre dans une même phrase. Bəzi cümlələrdə bir neçə inkar eyni cümlədə işlənə bilər. Yəni bu paya aid deyil, amma digər inkar hissəciklərinə aiddir. Tu ne comprends jamais rien. Sən heç vaxt heç nə başa düşmürsən. Tu ne comprends jamais heç vaxt rien. Heç nəyi başa düşmürsən. Il n'y a plus daha yoxdur, personne. Daha heç kim yoxdur. Il n'y a plus personne. Voilà. Tournez la page. Page 154. Deməli, burada inkar mövzusunun davamıdır. Ni. Ni nə də deməkdir Azərbaycan dilində? Yəni, bir çox inkar olanda ni işlənir. İki və daha çox inkar olanda, məsələn, Paul est jeune, beau et intelligent. Paul cavandır, gəncdir, yaraşıqlı və ağıllıdır. Görürsünüz, burada vergül və sözü ilə ayrıldı. Yəni və sözü ilə ayrıldı. İnkar edəndə bunu Paul olacaq. Paul ni jeune, ni beau, ni intelligent. Yəni əvvəl ilk olaraq ne işləndi, ne. Sonrakı artıq sifətlər ni ilə əvəz olundu. Yəni sifətlərin qarşısında ni işləndi inkar olaraq. Ni jeune, ni beau, ni intelligent kimi gedir. Ümumilikdə ni-dən sonra əgər artikl əndəkin qeyri-müəyyən artikl və yaxud da partisipativ artikl varsa, hissə bildirən artikl, yəni o ni-nin qarşısında artıq onlar düşəcək. Tu as un stylo et un cahier, sənin dəftərin və qələmin və dəftərin var. Je n'ai ni stylo ni cahier. Mənim nə qələmim, nə dəftərim var. Yəni artıq artikl burada düşdü onların qarşısında. Tu veux du thé ou du café? Sən çay yoxsa kofe istəyirsən? Je ne veux ni thé ni café. Nə çay, nə də kofe istəyirəm. Sonra san bilirsiniz, bunu sız deməkdir də, bez kimi gedir. Bunun yəni avec-in inkar forması. Avec isə ilədir. İlə, siz kimi. Sandan da sonra adətən artikl olmur, artikl düşür. Il sort avec un imperméable. O plaşla çıxır da, yəni imperméable o su keçirməyən plaşa deyilir. Il sort sans imperméable. O plaşsız çıxır. Sans burada görürüz artikl düşdü. Sans un imperméable olmur. Sans imperméable. Il mange de la salade avec de l'huile. O deməli yağla salat yeyir və yaxud da kahı yeyir. Il mange de la salade sans huile. Sans huile artıq burada da yəni artikl işlənmir. Ola bilər ki, bir neçə şey siz o demək istəyə bilər cümlədə. Bu zaman artıq san və ni işlənəcək. De préférence A, yəni san, bir neçə dəfə san istifadə olmaqdansa, san və ni istifadə olması daha məqsədə uyğun sayılır da. Il sort sans imperméable ni parapluie. O plaşsız və həm də burada o mənada gedir də, yəni plaşsız, çətirsiz, parapluie çətirsiz çıxır. Ona görə sanni işlənib. Il mange de la salade sans huile ni vinaigre. O salat yeyir, həm yağsız, həm də vinegr bu üzümün sirkəsinə deyilir. Voilà. Nökönü də burada yazıblar inkar hissəsində, amma nökö inkar deyil. Sadəcə forma olaraq nökö inkara bənzəyə bilər. Yəni nö ilə qarışdırmaq olar. Ona görə də buna diqqət etmək lazımdır cümləyə. Cümlədə əgər nö
var və pa və digər inkar bildirən sözlər yoxdursa, məsələn, plus, jamais, bayaqkı olan rien yoxdursa və cümlədə que görürsə, deməli bu restriksiyon bildirir. Bu restriksiyon məhdudiyyət deməkdir. İnkar deyil, yəni inkara aidiyyatı yoxdur bunun. Sadəcə bu dərsin içində veriblər. Məhdudiyyət nə deməkdir? Yəni belə desək, yalnız kimi də. Yalnız kimi işlənir. Julien n'a que 5 ans. Julien'in yalnız 5 yaşı var. Il a seulement 5 ans. Yalnız 5 yaşı var. Just kimi, только kimi. Je ne dors que 6 heures. Mən yalnız 6 saat yatıram. Yəni burada bunun məqsədi que hansı sözün qarşısında işlənirsə, həmin sözü vurğulamaq üçündür. Yəni daha çox onu məhdudlaşdırmaq üçündür. Burada məsələn, Julien n'a que 5 ans, yəni 5 yaşı vurğulamaq istəyir. Yalnız 5 yaşı var. Yəni 5-dən çox deyil. Je ne dors que 6 heures. Yəni yalnız 6 saat yatıram. Burada da bunu bildirmək istəyir. Ne əsasən, yəni ümumiyyətlə feildən əvvəl gəlir, feilin qarşısında işlənir də. Amma que vurğulamaq istədiyi, yəni hansı sözə məhdudiyyət gətirmək istəyirsə, onun qarşısında işlənə bilir. Yəni bu o deməkdir ki, ne ilə que-nin arasında, məsələn, digər ümumiyyətlə inkar bildirəndə necə idi? Ne gəlir feildən əvvəl, digər hissəciklər pa və digər hissəciklər isə feildən sonra gəlirdi. Amma que inkar deyil. Buna görə də ne ilə que-nin arasında bir neçə cümlədə element ola bilər. Məsələn, birinciyə baxaq. Ça ne coûte que 10 euros. Bu yalnız 10 evrodur. Burada adi qaydadadır. Ne feildən əvvəl, que feildən sonra. Amma vurğulamaq istədiyi sözdən əvvəl gəlir mütləq. Ça ne coûte, virgül, en ce moment, que 10 euros. Burada da gördünüz, en ce moment gəldi bunların arasında. Bu yalnızca 10 evrodur hal-hazırda. En ce moment, yəni hal-hazırda indi deməkdir. İndi yalnız 10 evrodur. Ça ne coûte jusqu'à la fin du mois que 10 euros. Burada artıq bir çox element girdi. Bunun qiyməti jusqu'à qədərdir. À la fin axırı, sonu, du mois. Ayın axırına qədər qiyməti yalnız 10 evrodur. Bax, bir neçə element girə bildi bunların arasına. Amma məna olaraq yəni yalnız kimi həmişə qalır. Bəzi sur des affiches de publicité, reklam afişalarının üzərində pour attirer l'attention, diqqət çəkmək üçün və s. hallarda təkcə que də işlənə bilər. Tout seul, yəni tək işlədə bilər. Yəni bu ancaq dediyimiz reklamlarda və s. ola bilər. Que 10 euros, yəni yalnız 10 evroya. Que des affaires, yalnız işlərdə biznes kimi gedir. Yəni belə də görmək mümkündür. Voilà, c'est tout. Merci.